Yumruq ulam, ardınca mişar daşı ilə zərbələr vuraraq tanışını qətlə yetirdi. Hatırlamışsan, hiç sağlamışsan. Bir neçə dəfə olur, bir iki üç dəfə olur. Qəsdən adam öldürmə ittihamı ilə təqsirli bilinən Talih Mursalovun cinayət işi. Mişar daşından vurduğum vaxt, yerimizdən vaxt görən olub. Yox. Ceyhun Həmidovun təqdimatında, kriminalda, pazar günü saat 23:30'da.